İnsan nəfsini islah eləməsə, tərbiyə eləməsə, o zaman heç vaxt nicaddan danışmaq olmaz. Heç vaxt səadətdən danışmaq olmaz. Heç vaxt hidayətdən danışmaq olmaz. Namaz qıla-qıla öz mənəmmən elmliyin uzbatından ailə dağıdacağsən. Namaz qıla-qıla öz tamahından ötəri özümüzü də çox dartdırmayaq əzizlərim. Xonçanın sayına görə ailə dağıdan uy. Özümüzü çox tərif eləməyək. Bu gün biraz düşünək, özümüzə qayıday. Çünki İmaməsim Aşura günü xütbəsində deyib bunu. İrca'u ila anfusikum. Özünüzə qayıdın. Çox da belə özümüzdən razı olmayay, imanımızdan razı olmayay, həccə getməyimizdən, Kərbəlağı olmayımızdan da razı olmayay. Biz xonça sayına qədər, bu ən aşağıda onu deyirəm ha. Ailə dağıdanlarük, nişan qaytaranlarük, qadınlar olsun, kişilər də onların sözünə baxanlar da onlar kiblər. Ona göre azizlerim düşünmek lazımdır ki biz hara gelmişik, ne elde eləmək istəyirik, hara çatmaq istəyirik. Bunu düşünmek lazımdır. Burada bunu düşünmek lazımdır. Peygamber salavatullah aleyh ve ali buyurdu ki bir saat düşünme 70 ilin ibadetinden üstündür. Şeyh Ansariye dediler ki Bu hansı düşünmədir axı? 70 ilin ibadətindən üstündür. Şeyx Ənsarı dedi ki, hürrün düşündüyü, hürrün təfəkkürü odur 70 il ibadətdən üstün. Sənin mənim düşünməyim yox. O düşünmək ki, bütün dünyanın bərbəzəyinə bir anda lənət oxudu və gəlib qanun İmam Hüseyn əleyhissəlamın qanına, canın İmam Hüseyn əleyhissəlamın canına qad Bu düşünmək bəli 70 ilin ibadətindən üstündür. Biz bu günləri hürrün izi ilə gedəyib Aşurada düşünək, özümüzə qayıdaq, təfəkkür eləyək, biz hara gedirik? Hara gedirik? Bunu Quran deyir: "Əynə təzhabun, hara gedirsiniz? Malakum keyfa tahkumun? Nə olub sizə necə hökm edirsiniz?" Bir dənə sizan verərəm Allaha dayanın qırağdan baxın öz aməllərinizə, illi aməllərinizə. Aşurada yox, burada yox. Burada alhamdullah hamı imane, əla, gəşəng. Amma bir dəfə adi günlərdə dönün, baxın öz aməllərinizə. 24 saat ərzində qeybəti, böhddanı, yalanı, təkəbbürümüzü, loğalığımızı və sair işlərimizi hesablayıb görək biz onun müqabilində nə, nə necə edirik, nə iş görürük biz. Hara gedəcək bunun axırı? Bunu biz burada öyrənməliyik, burada eşitməliyik. Burada özümüzə söz verməliyik ki, "Ya Hüseyn, sənə söz verirəm mən. Söz verirəm ki, bacardığım qədər hə, masum olacam, yox. Günahlardan bir dəfə ömürlük çəkinəcəm, yox. Əxlaq ustadları deyirlər ki, Allah Allaha tərəf üz tutan insan o yerməyi öyrənən körpüyə bənzəyir. Bilirsiz bir körpə yeriməyi öyrənməkdən ötürü nə qədər yığılır. İməyləməkdən ki, istir dursun yerimək üçün durur, yıxılır, durur, yıxılır. Əgər o körpə birinci yıxıldığında desəydi ki, daha məndən yeriyən çıxmaz, o heç vaxt yerimək öyrənməzdi. 60 yaşı da onlarda elə éməkləyərdi. O yıxıla yıxıla təzədən sayılır, yenə durur, yenə durur, sonra bacarır yeriməyi. Bax Allah yolumda Doğrudan da əgər ciddi isə, iradəmiz varsa, əzmimiz varsa, Allaha tərəf yol alırsa, o zaman yığı bir dəfə yıxılmaqla yox. Yıxılacaq, söz verəcək, yenə də günah baş verəcək. Ya bilərəkdən ya bilmərək, amma dərhal qaydaya özümüzə. Deyək biz Aşura günü İmam Hüseynə söz verdim axı. Mən söz verdim ki, bu gündən etibarən günahdan çəkinərəm. Allah'a ibadat edərəm. Əgər ibadat edirəmsə qazan varsa onları yerdə yetirərəm. Əgər kiminsə haqqı boynumda varsa, elə bu gün Aşura günü ondan halallıq alaram. Əgər varımdır ödəyərəm, yoxumdur üzr istəyərəm, halallıq alaram. Mühlet istəyərəm və s. Bundan öyrüdü bu məclisdə. Ona görə o bir böyük alim kimi idi, deyirdi. Dirdi ki, indi Muaviyəni qəbirdən çıxart, gətür, bir teç dağlasın. O ağlanmaq ona fayda verməyəcək. Niyə? Çünki əməllərində olub mafiya. Çünki davranışı olub mafiya. Çünki rəftarı olub mafiya. Düzdür, o vaxtı adı idi mafiya, amma indi mafiya adda öyrə, hə, ya düzdə qalsın. O zaman ad idi, hə, bir nəfərin adı idi, amma indi yox. İndi artıq o bir dənə o da bir yoldu. Yazid o vaxtı adı idi, amma indi add deyil, bir yoldur. Nəcə İmam Hüseyn əleyhissəlam məktəb qoyub, elə o cürdə məktəbdir. O da bir məktəbdir. Ancaq biri Allah məktəbidir, biri şeytan məktəbi. Onu insan özü qərar verməlidir. Nə mən səninə vəzifə danışa bilərəm, nə səni məcbur edə bilərəm, nə sən məni məcbur edə bilərsən. Ona hamımız söz verməliyik özümüz iradəmizlə, istəyimizlə.